chacasse. Logo lhe chamamos. Fala, doi. Diga, André. Diga. Fala, doi. Ouvi chance, hein? Allez. Veja bem. Точно, а то вовсе. Так игра, говорю, мала шака. Профессор, хош гелмисиз, хош гелмисиз. Там же сиз геласиз. Профессор, bizim məhəllənin qapıları, darvazaları, pəncərələri, forçkaları, həmişə sizin üzünüzə açıq. Oho, profesör, hoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Bizim məhəllə necə xoşunuza gəlir? İcazə verin, əlinizi sıxım. O pəncərəni görürsünüz, ora mənim bulvarımdır. Bulvar. Südabə xala, çıxın bayra, bu doğuz gəldi. Haa, yol verin, budam gəlir. Ən əziz adam gəlir, ay yol verin, qudam gəlir. Ən əziz adam gəlir, ay yol verin, qudam gəlir. Səlam belə ki, səlam. Salam, Qüdrət. Canım üçün gəyirəm, qorxus, qorxus. Dedim, Qüdrət. Nə dər məsləhətdi, nə dər məsləhətdi, Allah. Arvan, deyirəm elə, Qüdrətim, söyl, eləmi? Zahid qardaş, xoş gəlmişsiniz. Gəlin keçə içəri. Çox sağ olun, Südabə xanım. Mən uşaqlarla gedməliyəm. Ara? Xaşa. Dünən məni xaşa dəvət edirlər. Uşaqlar. Hansı uşaqlar, profesor? Qüdrətin uşaqları? Yox, siz. Kim ala? Biz? Nə var? Dünən. Blokda. Həridən sonra. Oyda. Ola, axırıncı bu tutamə, ası şakal süzdü. Şakal.